Azad edilmiş ərazilərlə əlaqədar geniş güzəşt paketi hazırlanıb. FEDAS xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir bildirib ki, ölkəmizdə ilk dəfə olaraq sosial sığorta haqlarının subsidiyalaşdırılması təcrübəsi tətbiq olunacaq. Bu da orada çalışanlar üçün çox böyük qənaətdir. Bu paralel olaraq həmin ərazilərdə işləyən işçi qüvvəsinə əmək haqlarının 20% məbləğində əlavələrin edilməsinə imkan yaradacaq. Həmin ərazilərə işləməyə gedən şəxslərə bir dəfəlik ödənişlər ediləcək. Miqrasiya məcəlləsinə edilən dəyişikliklə isə azad edilmiş ərazilərdə çalışan sahibkarlara kvota tətbiq edilməyəcək və iş icazəsinin məbləğində 50% endirim ediləcək. Bütün bu paket azad edilmiş ərazilərdə iqtisadi inkişafın stimullaşdırılması baxımından çox önəmlidir. Qeyd edək ki, sosial sığorta haqqında qanuna təklif edilən dəyişikliyə əsasən, işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən qeyri-dövlət sektoru üzrə neftaz sahələrində fəaliyyəti olmayan sığorta edənlər tərəfindən ödənilən məcburi dövlət sosial sığorta haqqının aşağıdakı hissəsi dövlət büdcəsinin vəsaiti hesabına subsidiyalaşdırılacaq. Sığorta edən tərəfindən ödənilmiş məcburi dövlət sosial sığorta haqqının 2023-cü il yanvarın 1-dən 2026-cı il yanvarın 1-nədək 100% miqdarında, 2026-cı il yanvarın 1-dən 2029-cu il yanvarın 1-nədək 80% miqdarında, 2029-cu il yanvarın 1-dən 2031-ci il yanvarın 1-nədək 60% miqdarında, 2031-ci il yanvarın 1-dən 2033-cü il yanvarın 1-nədək 40% miqdarında. Buzlu işə aid olmayan fəaliyyətdən gəlir əldə edən sığorta olunan tərəfindən ödənilmiş məcburi dövlət sosial sığorta haqqının 100%, məcburi dövlət sosial sığorta haqlarının subsidiyalaşdırılması hesabatın təqdim edilmə dövrü bitdiyi tarixdən sadələşdirilmiş vergi üzrə sabit məbləğin, məcburi dövlət sosial sığorta və icbari tibbi sığorta haqqının ödənilməsi haqqında qəbz və fərqlənmə nişanı əldə etməklə fəaliyyət göstərən fiziki şəxslər üzrə rüb başa çatdıqdan sonra 30 gün müddətində dövlət büdcəsinin vəsaiti hesabına həyata keçiriləcək. Miqrasiya məcəlləsinə təklif edilən yeni 69.1-1-ci maddəyə əsasən isə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində əmək fəaliyyətinə cəlb edilən əcnəbilər və vətəndaşlığı olmayan şəxslərə münasibətdə iş icazəsinin müddəti hər dəfə 2 ildən çox olmamaq şərti ilə uzadıla bilər. Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində əmək fəaliyyətinə cəlb edilənlər istisna ilə qüvvədə olan qanunvericiliyə əsasən yenə də əcnəbilər və vətəndaşlığı olmayan şəxslərə ümumi əsaslarla iş icazəsi 1 il müddətinə verilə, onun müddətinin isə hər dəfə 1 ildən çox olmamaq şərti ilə uzadıla bilər. Miqrasiya Məcəlləsinin 51.5-ci maddəsinə görə iş icazəsinin verilməsi müvafiq icra hakimiyyəti orqanı tərəfindən təsdiq edilən əmək miqrasiyası kvotası çərçivəsində həyata keçirilir. Təklif edilən dəyişiklik bu qaydanın Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində əmək fəaliyyətinə cəlb edilən əcnəbilər və vətəndaşlığı olmayan şəxslərə tətbiq edilməməsini nəzərdə tutur. Təklif edilən dəyişikliklərin 5 il müddətinə 2023-cü il yanvarın 1-dən 2028-ci il yanvarın 1-nədək qüvvədə olması nəzərdə tutulur. Bu dəfə təqdim etdiyimiz mövzu işsizlik sığortası ilə bağlıdır. İşsizlikdən sığorta ödənişinin müddəti nə qədərdir? Dövlət orqanı və ya hüquqi şəxs ləğv edildikdə, işçilərin və ya dövlət qulluqçularının sayı və ya ştatları ixtisar edildikdə ilkin müraciət zamanı 6 ay, təkrar müraciət zamanı isə 3 ay müddətinə təyin edilir. Əmək müqaviləsinin müddətinin bitməsi ilə işdən azad edildikdə isə 3 ay müddətinə təyin edilir. Həmin şəxslərə təkrar sığorta ödənişinin təyin olunmasına yol verilmir.